Ülkede mövcud olan bir çox telefon stansiyalarının köhnəlməsi və müasir tələblərə cavab verməməsi bəzi çətinliklərə səbəb olur. Əsasən də bölgələrdə sakinlər rabitə cəhətdən əziyyət çəkirlər. Evinə yeni telefon xətti çəkdirmək istəyən abonentlər illərdir bu arzunun gerçəkləşməsi üçün gözləməli olurlar. Elə Şəkidə də vəziyyət eyni cürdür. Şəkidə təqribən 30 kənddə telefon stansiyası olsa da bu ATS-lərin çoxu tələblərə cavab vermir. Məsələn, Turan qəsəbəsinin sakinləri illərdir ki, növbəyə yazılmaqlarına baxmayaraq hələ də rabitə xidmətlərindən yararlana bilməyiblər. Birdən də çox olar, yəni müraciət elədim, buradakı ATS-ə də yaxınlaşdım, yəni nömrə yoxdur deyirlər. Sakinlərin sözlərinə görə evinə telefon xətti çəkdirmək istəyən özü ilə qrupda yaratmalıymış. Çünki mövcud texniki imkanlarla 1-2 yeni abonent üçün evə rabitə xəttinin çəkilməsi maddi cəhətdən sərfəli olmur. Aşağısı deyə gələk 10-12 nəfər müraciət eləyək ki, qarovqa şəklində gətirib qoyarlar. İndi biz də müraciət eləmişik, hələ kilit baxan yoxdur. Şəkinin telekommunikasiya qovşağından da bildirildi ki, hazırki vəziyyətdən xəbərdardırlar. Bu istiqamətdə işlərin aparılması üçün yeni layihə hazırlanmalıdır. Bu layihənin icrası zamanı yeni abonentlər də nəzərə alınacaq. Ancaq bu problem təkcə Şəkidə yaşanmır. Digər bölgələrdə də hazırki ATS-lərin texniki imkanları əhalinin yeni telefon xətlərinin artan tələbatını ödəyə bilmir. Buna görə də il ərzində abonent sayı da məhdud çərçivədə artır. Kəndin ATS-i tutum ATS-ində məsələn 500 nömrədir. Bu 501-ci adamı ora qoşmaqdan ötə, həm bizim xəttə sərfatımız ona yol vermir. Yəni, yoxdur da texniki imkanıdır. Həm də, yəni, məsələn, nömrə yoxdur da. Yəni, bu işlərdən bağlı biz abunətlərimizi gözlətməli oluruq. Ya artımla bağlı, məsələn, müraciətlərimiz olub. Yəni, çox güman ki, inşallah artım olandan sonra bu problemlər aradan qaldırılacaq. Hazırda telefon yalnız rabitə vasitəsi kimi istifadə olunmur. Əhali üçün sərfəli olan ADSL internet xətləri də məhz bu telefonlar vasitəsilə evlərə verilir. Ona görə də evlərdə telefonların olmaması sakinləri rabitə ilə yanaşı internet xidmətlərindən də məhrum edir. Bugün evdə internetdən məhrum olmaq isə çox şeydən kənar qalmaq deməkdir.